Mən də elə bir ailədə böyümüşəm ki, mənim anam hələ də Allah ona can sağlığı versin, bizim üstümüzdə. Siz bilirsiniz ki, biz bir yanlış etsək, nəinki bizim ərlərimiz, yoldaşlarımız, yəni ən birinci o bizim başımızı suyu kəstirəcək və lazım olan cəzanı da verəcək, danlayacaqlar da, bəlkə deyəcək ki, sizi övladlıqdan məhs edim. O dərəcədə mənim anam qəddarlığı da var, yəni belə deyək də, öz sözünü deyən anam. Yumuşaqlığı qədər. Yox, hökmüranlıq. Mənim qızım, mənim canım. Hə, yəni, o, mən durum burada hansısa bir hərəkət edeyim, nəsə danışım. Deyim, sən danışma, sualıb oturmuşam. O, böyükdən irəli gələn bir şey. Bəzi xanımlar var ki, kimlərinsə müğənilərin qızları, onlar çox sərbəstdirlər, onlar çox sərbəst hərəkətlər eləyirlər. Və zar deyir, sən niyə beləsən, sıxılırsan, sən beləsən, sən eləsən, o mənə gələn tərbiyədən irəli gəlir. Böyük kisayım var. Çoxsa var da, sən də bilirsən, mən də bilirəm. Adını çəkmək istəmirəm.